gəlib və artıq solist qəbul olub. Opera solisti. Bu hisslər mənə elə gəlir ki, sizə yatdı. Mən məhz bu səhnə üçünəm. Çox şeylərdə kömək elədim, səhnəyə gətirdim onu. Sizi Carmen obrazında görüb, bir könüldən min könülə vurulan həm də həyat yoldaşınız olub. Tanış olduq, sonra elçi gəldilər. Neçə ildə artıq evlisiniz Fidan xanım? 23 il. Gümüş toyunuza çox az qalıb. Şarkı söylüyorlar, sessiz usulca özledim şimdi. Çok uzaklarda. Salam, hər vaxtınız xeyr olsun. Qalib Azərbaycanın qürurlu vətəndaşları. Ürəyi Azərbaycanla döyünən hər kəsi elə bax bu andan etibarən Xəzərin efirində salamlayırıq. Söhbət musiqidən gedəcək, bəli, ənənəvi olaraq, bilirsiniz, bu saatda, bu məqamda həmişə Xəzərin efirində musiqidən danışırıq, musiqi dinləyirik. Bu günlərdə hər daşının, hər divarının musiqi hiss etdiyi, musiqi ifadə etdiyi Qarabağımıza qayıdışımızı qeyd edirik. Qarabağ torpağı nəinki Azərbaycan musiqi mədəniyyətində, bütövlükdə şərqin musiqi mədəniyyətinə böyük şəxsiyyətlər, böyük simalar verən ecazkar bir torpaqdır, ecazkar bir yurtdur. Azərbaycan bütün şərqdə operanın yarandığı musiqi beşiyidir. Və bu janrı, ümumiyyətlə klassik musiqidə sahib olduqlarımızı bizə bəxş edən, bugün klassik musiqidə sahib olduqlarımıza görə minnətdar olmalı olduğumuz böyük düha da Üzeyir bəy Hacıbəyli də Qarabağlıydı. Qarabağ torpağının yetişdirdiyi kəslərin, yetişdirdiyi görkəmli musiqi xadimlərinin adını bir verilişdə saymaqla bitməz. Onların xidmətlərini də nə qədər ifadə etmək istəsək, yenə də bəlkə həmin o lazımlı sözlərə tapa bilmərik. Bugün bizim üzərimizə böyük bir məsuliyyət yükü var. Qarabağımıza gedən yolda, Qarabağımıza çatdığımız o möhtəşəm zəfərdə bir an belə yorulmamaq, usanmamaq. Amma həm də bir İnsan, bir vətəndaş, bir vicdan borcumuz var. Bugün var olduqlarımız üçün bütün həyatı boyu çalışan, vuruşan insanların həm xatirəsinə, həm miras qoyub getdiyi o böyük əmanətə sahib çıxmaq, o əmanətə xəyanət etməmək. Bugün Azərbaycan klassik musiqisinin, Azərbaycan klassik vokal ifaçılığının o ecazkar səsləri ilə, sədası ilə dolu olacaq verilişimiz. Və çox ümid edirəm, çox inanıram, inanmaq istəyirəm ki, Qarabağımıza çatdığımız, yetişdirdiyimiz və Qarabağ torpağına can atdığımız bu dövrdən etibarən həm də Azərbaycan klassik musiqi ifaçılığında yeni bir dövr başlayacaq. Biz o torpaqlara qədəm basınca görkəmli Üzeyir bəyin, Böyük Bülbülün səsinə, sədasına bir növ qovuşmuş olacaq. Biz öz ifaçılarımızla, öz yerli, milli vokal ifaçılarımızla, sənətkarlarımızla bərabər o torpaqlarda o gözəl sənət əsərlərini mütləq səsləndirməliyik. Bugünkü verilişimiz boyunca sizə həm də kiçik bir ustad dərsi nümayiş etdirəcəyik. Respublikamızın xalq artisti, opera balet teatrının hər zaman öz görkəmi ilə, öz səsinin o gücü, məlahəti, qüdrəti ilə bizə ən gözəl, ən görkəmli partiyaları ifa edən Çox gözəl bir xanım bugün qonağımızdır, həm də pedaqoqdur. Fidan xanım Hacıyeva ilə bugün söhbət musiqidən gedəcək. Sabrım git
Bəri başdan anons etmiş kimi olmasın, amma həqiqətən gözəl musiqinin, peşəkar ifanın həsrətində olanlar, qədrini, qiymətini bilənlər yaxın dəqiqələr ərzində məhz sizin könlünüzü oxşayacağıq. Buna artıq zəmanət verə bilirəm, çünki qonağımız məhz Fidan xanımdır. Fidan xanım, əhval ruhiyyəniz necədir? Çox sağ olun, Leyla xanım. Bu gözəl verilişinizə məni dəvət eləmişsiniz. Ümumiyyətlə, sizin sənətinizi çox sevirəm, izləyirəm evdəkilərdə. Çox sağ olun. Və çox istəyirdim ki, bu verilişdə iştirak edeyim. Bugün də inşallah proqram çox maraqlı olacaq. Çox gözəl proqram hazırlamışıq piyanistimlə və düşünürəm ki, tamaşaçılarına zövqünə oxşayacaq. Böyük məmnuniyyətlə istəyərdim ki, bugün Fidan xanımı bütün verilişimiz boyu müşahidə edəcək. Fidan xanımın, Fidan Hacıyeva Musiqi Məktəbinin müəllimi, konsertmeister Şahin bəy Yahyazadəni təqdim edeyim sizə. Çox sağ olun ki, siz də bizimlə bərabərsiz. Bax, bu tandem, bax, bu ikili bizə həm Azərbaycan musiqisindən bildiyim qədərilə, həm dünya musiqisindən ən nadir inciləri bugün təqdim edəcək. Fidan xanım, biz elə bir tarixdə, elə bir ərəfədə dönəmdə görüşürük sizinlə hər bir Azərbaycanlı kimi, hər bir vətənini sevən Azərbaycanlı kimi. Əminəm ki, sizin də ürəyinizdən o qürur hissləri keçir, o sevinç hissləri keçir, sevincin kədərə qarışdığı bir dönəmi, amma çox qürurlu bir dönəmi yaşayırıq. Sizin ürəyinizdən keçənləri məsbəx verilişin bu dəqiqəsində, lap əvvəlində istəyərdim, eşidim. Təbii ki, bu böyük bir qələbədir. Bütün bu dövrü 44 gün hamımız çox həyəcanlıydıq və qələbəni gözləyirdik. Nəhayət ki, qələbəni də qazandıq. Bilirsiniz, Leyla xanım, mən çoxlu qastrollarda oluram və Azərbaycanı təmsil edəndə təbii ki, ilk növbədə Azərbaycan böyük bəstəkarlarının əsərlərini ifa edirəm. Üzeyir bəyin, Tofiq Quliyevin, Müslim Maqamayevin, Qara Qarayevin və s. Və mən onlarla qürur hiss edirəm. Və həmişə də mənim arzum olub ki, mən məhz bu əsərləri Qarabağda ifa edim, Şuşada ifa edim. İnşallah, ümidvarım ki, bəli, mütləq qismət olacaq. Bəli, ancaq ki, gerçəkdən bizim üçün, mənim üçün bu vətənpərvər əsərlərini ifa etmək böyük bir qürur hissi və siz içimdəki o bütün o hisslərimi mən o əsərlərimlə tamaşaçılara təqdim edirəm. Fidan xanım yaradıcılığa gəldi ilk gündən. Həmişə bu mövzuya sadiq qalıb günü bu gündə və xüsusilə sevindirici hal odur ki, artıq biz bu əsərləri, Fidan xanım siz daha doğrusu, xarici dövlətlərdə qalib ölkənin xalq artisti kimi təqdim edəcəksiniz. Bunun qüruru tam başqadır. Bəli, düz deyirsiniz. Mən yadıma gəlir ki, İtaliyada Santa Cecilia Akademiyasında solo konsertim oldu və bir neçə il bundan öncə və jurnalistin birisi mənə yaxınlaşıb dedi ki, siz müharibə dövründə yaşayırsınız, müharibə gedir. Mən deyim, bəli, bilirsiniz, biraz da belə sıxıldım. Ancaq indi konsertlardan artıq bizim qələbəmiz, artıq Qarabağ bizimdir, artıq inanırsınız ki, ayrı bir hisslərlə çıxacağım və ayrı bir emosiyalarla ifa edəcəyim inşallah. Ümidvaram ki, bu pandemiya şəraiti də tezliklə bitəcək və biz
o hislə, biz o zəfər hissi ilə, qürur hissi ilə, yenə də konsertlərlə, yenə də bəli, proqramlarla müxtəlif dövlətlərdə artıq qalib ölkənin ifaçısı kimi çıxış eləyəcəyik. Fidan xan, biraz əvvələ qayıtmaq istəyirəm. 19 yaşlı bir ifaçı üçün bir gənc, gözəl, indi də çox gənc və gözəlsiniz, amma yaş etibarilə deyək ki, necə etimad etdilər və maraqlıdır, yəni Koroğlu operası Azərbaycanda klassik ənənəsi olan ümumiyyətlə ilk operadır. Sizin üçün bu operada, bu səhnədə, bu erkən yaşda çıxış eləmək hansı hisslərlə başa gəldi? Çox sağ olun, gözəl sualınıza görə. Yadıma gəlir ki, konservatoriyanın ikinci kursunda idik. Mənim müəllimim dedi ki, yarışma var. Gənc solistləri stajyorluğa götürürlər. Bəlkə sən də dənəyəsən. Təbii ki, mən çox bir... artıq o vaxtlar məndə bu qoçaqlıq var idi. O çox cəsarət var idi, bəli. Müəllimim dedi ki, gəl bir neçə əsər hazırlayaq və yadıma gəlir ki, ilk dəfə mən o səhnəyə çıxanda, opera səhnəsində və orada teatrın rəhbərliyi, baş rejissor, bilirsiniz, çox həyəcanlıydım. Ancaq ki, o projektorların işığı, qaranlıq səhnə, böyük səhnə, zalda bir 10 nəfər opera teatrın rəhbərliyi əyləşib, o böyük projektorların işığında mən elə bildim ki, Tanrıdan bir ışıq gəlir. Mən hiss elədim ki, mən məhz bu səhnə üçünəm və opera səhnəsini elə o andan mən sevdim. Mən təsəvvür eləmirəm ki, operada illərlə külünk vuran, opera səhnəsində özünü artıq sübut edən ifaçılar, solistlər nə düşünüblər, hansı hissləri keçiriblər, bilərək camiyənin özünə məxsus məqamlarını gənc bir qız gəlib və artıq Salist qəbul olur. Opera salisti, bəli. Və obraz verdilər mənə. Koroğlu operasında Xanəndə qızın obrazı Dahi Üzeyir bəyin əsərində. Mən də gənc idim, inanırsınız ki, çox plastikam gözəl idi. Müəllimimlə də hazırlaşdım. Və yenə də deyirəm, müəllimin orada olması, onun o təcrübəsi, Hüseyin müəllimin təcrübəsi mənə çox böyük bir stimul idi. Bilməm, olarmı söyləyim ki, Fidan xanım günü bugünə qədər də öz müəllimi ilə baxmayaraq gözü xalq artistidir, baxmayaraq gözünün Hər həftə 3 dəfə mütləq gedirəm yanına. Gedirsiniz, bəli, mən cansağlıq arzulamaq istəyirəm Hüseyin müəllimi. Biz tələbə idik, biz qəbul olmuşduq. Sizin də yadınıza gəlir. Bəli, mənim çox gözəl yadımdadır. O xüsusiyyəti onun tələbələrində keçib, mənə də keçib, Fəridə də, biz də indi artıq pedaqoquq, biz də öz sirlərimizlə paylaşırıq. Ümumiyyətlə, Səhnə xadimi üçün, xüsusilə klassik musiqi kimi çox çətin bir sahəni daşıyan, onu yaşadan bir insan üçün öz bələd olduğu sirləri paylaşmaq bilmirəm bu hansı bir hissdir. Paylaşmamaq kimi bir tendensiya da var. Bu hisslər mənə elə gəlir ki, sizə yaddır. Və çox xoşbəxt insansınız ki, sizə yaddır, siz paylaşa bilirsiniz, siz yeni nəsil yarada bilirsiniz. Bax, o nəsil sizdən yaxşı oxusa, bu sizin üçün bir ehtiyat məsələsidirmi, yoxsa əksinə istəyərsiniz tələbəniz sizdən yaxşı olsun? 2015-ci ildə mən İtaliyadan qayıtdım. Orada çox gözəl bir ustad dərsləri də aldım Bruno Baglioni-nin sinifində və onun bir dənə balaca bir məktəbi var idi, öz məktəbi var idi, vokal məktəbi. Mən bilirsiniz, bir arzu ilə yaşadım ki, Azərbaycana qayıdıb İtaliyadan mən mütləq öz məktəbimi yaradacağım. Və 2015-ci ildə mən məktəbi yaratdım və başladım orada, müəllim oldum. Həm də ki, öz dostlarımı, vokalçıları, Fərid Əliyevi və s. müəllimləri də dəvət elədim ki, mənə bu işdə kömək ediniz. Və şükürlər olsun yaratdıq, artıq neçə illərdir bu məktəb yaranıb, öz adımı daşıyır Fidan Hacıyeva Vokal Musiki Məktəbi. Yəla xanım, siz dediniz, mən deyim ki, tələbələrimin uğuru mənim uğurumdur. Elə tələbəm olub ki, metroda işləyib, imkanı olmayıb. Mən biz ona indi danışmaq istəmirəm, bəlkə də indi, ancaq elə mən ona çox şeylərdə kömək elədim, səhnəyə gətirdim onu, bilmirəm də, belə, bilirsiniz, bu mənim içimdən gəlir ki, mən bir dənə arzum var ki, nə qədər klassik ifaçılar çox olsa, o qədər də bizim mədəniyyətimiz həmişə yüksəklərdə olacaq. Fidan xanım o qədər sevgi ilə, o qədər şövqlə danışır ki, öz sənətindən və çox maraqlıdır ki, Fidan xanım bu qədər sevdiyiniz sənətiniz sizə həyatda da, ailə həyatında da sevginizi və ömür gün yoldaşınızı tapmağa bir növ vəsilə oldu. Bəli, bəli. Biz danışacaq bax, bu mövzuda elə burada saxlayırıq hələ ki, mövzunu yarıda və istəyirəm ki, Fidan xanımın ifasını bugün çox eşidək ruhumuzu. Ay, necə deyərlər, oxşasın səsiniz, Fidan xanım, buyurun, səhnə sizindir. Çox sağ olsun.
Caddelerde rüzgar, aklımda aşk var gece yarısında. Eski yağmurlar şarkı söylüyorlar, sessiz usulca özlediğim şimdi çok uzaklarda. Deli dolu günler, hayat güzeldi kahkahalarıyla. Günler geçerdi, ellerim uzanmaz. Dokunamam ki özlediğim şimdi çok uzaklarda. O da özlüyormuş benim bir tanem, çok üşüyormuş ben olmayınca öyle yazıyor son mektubunda. O da özlüyormuş benim bir tanem, çok üşüyormuş ben olmayınca öyle yazıyor. Aklımda aşk var gece yarısında. Eski yağmurlar şarkı söylüyorlar, sessiz usulca özlediğim şimdi çok uzaklarda. O da özlüyormuş benim bir tanem, hep ağlıyormuş ben olmayı. Ben olmayınca öyle yazıyor son mektubunda. Fidan xanım, ben bayağı sizi ifaya keçməzdən əvvəl sizə həyat sevginizin, ömür gün yoldaşınızın sizi görməsinə dair belə kiçik bir arayış verdim. O məqama keçməzdən əvvəl özümün uşaqlığımla, uşaqlıq deməyək, bu çox da yaxşı alınmaz, amma bir neçə il əvvəl mən bir xorun solistiydim. Atikva. Atikva xorun, tamamilə doğrudur. Və biz George Bizet'in Carmen operasından Habanera'nı öyrənirdik. Partiya-partiya, yəni hamı, hər kəs öz partiyasını. Biz nəhayət bunu birləşdirdik və gözləyirdik solistimizi. Hər kəs və Maksimilovic Shapira gəldi, söylədi ki, Fidan xanım gəlir. Fidan xanım gələcək. Biz hamımız gözləyirik, görürsən hansı Fidan xanım kimdir? Yəni? Və siz gəlib ifaya başlayanda mənim üçün, bilirsiniz, çox indiyə qədər unutmadığım, indi də danışıram və ətim ürpəşdir, çünki səsinizin rəngi mən indiyə qədər, o ana qədər mezzo sopranonu belə canlı yanımda eşitməmişdim. Səsin bu qədər məxməri ola biləcəyini, bu qədər sinə ahəngli ola biləcəyini təsəvvür etmirdim. Və siz bütün obrazınızla o qədər ürəyimə yatmışsınız ki, mən elə konsertdə gözləyirdim. Görəsən, konsertdə geyimi necə olacaq? Görəsən, bu Carmen'ı necə oxuyacaq? Yəni, bax, o nömrəni, o məşqi, o sizi ilk gördüyüm anı heç unuda bilmirəm. Çox sağ olun. Bu mənim yəni, bütün o həyatımdan keçən bir, çox parlaq bir xatirədir. Sən demə tək mənim deyil. Sizi Carmen obrazında görüb bir könəldən min könələ vurulan həm də həyat yoldaşınız olub. Bəli. Milad bayramı idi. Demisən neçənci il? 97-98. Və Filip ilk elə Bakıya gəlmişdi, elə ilk illəri idi. Mən də Carmen operasında Habanera'nı, BP şirkətinin konserti idi. Onlar təşkil etmişdi Milad bayramı. Yadıma gəlir ki, mənim üçün də belə bilirsiniz necə bir nağıl idi. O qədər gözəl bibi bəzətmişdi ki, yolka, nə bilim. Elə bilirsiniz, onların bayramı çox belə maraqlı olur. Bütün bu Christmas çox maraqlı idi. Mən məktəbdə ingilis dilini öyrənirdim. Özü də mükəmməl öyrənirdim. Həm də fikirləşirdim, bəlkə həm də İnyaza gedim. O qədər gözəl bilirdim. O da necə oldu? İngilis dilini öyrənmək. Mənim müəlliməm tezə müəllimə gəlmişdi bizə Ukraynadan və çox gözəl dil bilirdi. Və mən dedim ki, öyrənim də, bəlkə İnyaza gedərim. Çox, üzərimdə çox işlədi.
Sonra fikirləşdim, mən o dilin neyinəcəm? Axı, mən konservatoriyaya gedirəm. Qismətə bax. Lazım uymur sən. Bəli. Milad bayramda qarmanı ifa eləndən sonra bir dənə belə simpatiçni. İngilis yaxınlaş, yaraşıqlı. Deyir ki, nə gözəl oxuduz ingilis dilini. Mən də buna başlayıram, danışım. Deyirəm, qaq, biraz ingilis dilini. Məşq eləyim. Məşq eləyim, gözəl danışıram, biraz danışım bunla. Mən də başlayıram bununla ingilis dilini, qəşəng məşq eləmi danışmağa. Operadan danışdım. O deyir, mən heç vaxt opera teatrında olmamışam. Dedim, bəs bizdə Arşın Malalan olacaq. Aha. Bu yaxınlarda siz gələ bilərsiniz. Dedi, Arşın Malalan maraqlandı. Dedi, bununla da biz sonra sağollaşdıq. Orada çox balaca bir conversation oldu. Aha, ünsiyyət qısa oldu. Sonra Arşın Malalan tamaşası, mən tamaşanı oynadım. Səs əmir yoxdur, mən artıq unutmuşam. Səhərsi gün bizdə qapıda axıran oturur, deyir, sizə bir məktub var. Opera Balet Teatrı. Bəli, bəli, Opera Balet Teatrında bu məktub yazıb. Və orada biraz tərcümə eləyib Arşın Malalanda Asiyanı. Bu dostu ilə gəlirmiş, Azərbaycan dilində gedir Arşın Malalan. Bu dostu ilə gəlib, dostu buna tərcümə eləyib. Bu da mənim üçün tərcümə eləyib Asiyanın mahnısını. My Beloved, My Beloved, My Beloved. Bax, bu da bir qismət, bu hamısı belə bir istoriyadır, tarixdir. Sonra yenə də opera gəldi, artıq Zakulis gəldi, Carmen operası idi deyəsən. Artıq Çiçəklə gəldi. Bax, belə biz yavaş-yavaş başladıq bununla Filipplə danışmağa. Danış olduq, sonra elçi gəldilər. Ay, nə gözəl. Bəli, bəli. Elçiliyi də çox maraqlı idi. Bunu mən heç yerdə danışmamışam, sizin verilişinizdə danışmam. Çox sağ olun, bu etimad üçün. Təbii ki, bizim adət ənələrimizi bilmir. Onun da çox yaxın dostu dedi ki, bax, bizim adət ənələrimizdə bu xonçalardır, xonçanın içində bu olmalıdır. Yadıma gəlir təliyə qədər, o belə qəşəng puxlu... Puxlu qotazlı təliyə qədər. O da orada paxla var. İnanınız ki, bizim həyətimizdə nə qədər maşın var idi. Anası gəldi İngiltərədən. Amma elçiliyə gəldi mi anası? Mütləq, anası, bəli. O da çox maraqlıdır. Anası gəldi elçiliyə və Filipplə və biz də belə gözəl süfrə açmışdıq. Çox belə, bizdə bilirsiniz, təmtəraqlı. Bəli, bəli. Onlar da çox az yeyirlər və yadıma gəlir ki, qaynanam deyirdi ki, inaf. Bəsi yemirəm, doydum. Anam da deyir ki, yox, yeməl. Azərbaycan qonaq tərbərliyi, bəli. İnanınız ki, atam da rəhmətli oturdu, gözəl muğam ifa elədi onun üçün, Bayatı Şiraz. Atam çox gözəl fortepiyanada ifa edirdi, mən də nəsə oxudum. Və səhərsi gün biz qaynananla getdik Lağaca. Lağaca apardıq qaynanamı, orada bir dənə piknik elədik. Təəssürat təəssüratın arxası idi. Bu gözəl yeməklərdən sonra Lağaca, orada da yəqin yaxşı yeməklər filan dağıtdadır. Bəli, orada da gözəl əyləşdik, piknik elədik gözəl yeməklərimizdən. Və qaynanam da dedi ki, toy günü mən, bilsiniz, mənim üçün orada bir dənə balaca bir, bəlkə istirahat eləmək istədim də, mənim üçün balaca bir otaq ayırarsınız ki, mən orada istirahat eləyim. Özü də ağ giymişdi, elə bir gərin idi, başında belə bir dənə şləpa. Toy günü də, maşallah, qonaqlarımız çox, həm bütün, deyəsən, şirkətin bütün hamısı gəlmişdi, bəli, yenə xonçalarla. Yəni, bildiyimiz bütün o güzgülü, qırmızı kəmərli, bütün bu hamısı yerini. İnanınız ki, Leyla, o qənd bir neçə il qaldı bizdə, onu kəsmədik. Sonra dostu dedi ki, oğlan uşaq olandı, onu gərək, bilmirəm. Bizdə hamısı adət ənələrlə, elə bir ki, Filippo öyrədirdilər, deyilə, bax, bunu... Sağ olsun, o belə hörmətlə yanaşıb, hamısını istəyib icra eləsin. Saat nəvən 2-yə qədər toy oldu. Qaynanam... Belə necə başladı oynamağa, o vaxt elə... Heç dincəlməyə getmədi. Dincəlmədə yox. Neçə ildə artıq evlisiniz Fidan xanım? 23 il. Maşallah, gümüş toyunuza çox az qalıbdır. Maşallah, yəni illər bu qədər tez keçir, ay insan bəzən hiss eləmir. 22-23 belə. Bəs övladlarınızın neçə yaşı var o zaman? Qızımın 18 olacaq inşallah, 16, bir də balacanın 8. Sizin yolunuzu davam etdirmək istəyən, istedadı olanlar var mı içərisində? Mənə gəlir ki, balaca çox şirindir, o çox gözəl də belə istedadı var. Həm skripka gedir, həm fortepiyanaya. Mənə gəlir ki, o davam edəcək. Sizin məktəbdə oxuyur mu? Mənim məktəbimdə oxuyur, bəli. Əlbəttə, bir mənalı. Daha bir böyük azərbaycanlı var.
Onun babası elə Üzeyir bəylə bir gündə doğulub Müslüm Ağamayev və həmişə Müslüm Ağamayevin adı gələndə, artıq nəvə Müslüm Ağamayev adı gələndə, onun ifa etdiyi mahnılar səslənəndə hər bir Azərbaycanlının ürəyində bir təfər yaranır o səs gələndə, o ifalar yada düşəndə. Yeri gəlmişkən mən bir haşiyə çıxım və söyləyim ki, Müslüm Ağamayevin repertuarına müraciət edirəm deyən xanım sənətçi çox az görərsiz. Çünki bariton səs üçün yazılmış Bəli. Əsərlərdir və xanımların səsinə adətən belə deyirlər ki, uyğun gəlmir. Amma Fidan xanım mezzo-soprano olduğu üçün Bəli. Və o sinə registrında çox gözəl ifa etdiyi üçün Müslüm Ağamayevin repertuarından əsərlər ifa Bəli. Etmək iqtidarındadır. İndi bax biz onu şahid olacağıq. Gəlin dinləyək. Büyüdüyünüz ailənizdən istəyirəm bizə danışasınız. Heç bir sədd, heç bir maneçilik olmadı mı sizin sənətə gəlişinizə? Yox, Leyla, yox. Həmişə atam, anam istəyir ki, mən musikçi olum. Atam baxmayaraq ki, injiner idi, müsəndis idi. Ancaq gözəl fortepianada ifa edirdi. Bütün o muqamları, Bayatı Şira, Segah, Şur. Mən elə balaca yaşlarından həmişə ifa edirdi. Anamın da gözəl səsi var. Aha. Ancaq ev xanımıdır, oxumurdu heç vaxt. Ancaq evdə zim-zimə elirdi və muğama sevgi mən məhz anamdan, atamdan almışam. Atam opera teatrına, bilsiniz necə, çox böyük bir, özü də çox inteligent bir insan idi, çox belə musikini sevirdi və hər dəfə derdim ki, mənə gəl operaya gedir, yox. Mən həyəcanlanıram, sən ifa eləyəndə, mən evdə səni gözləyəcəm, sən üçün çay dəmləyəcəm. Aa, gəlib baxmırdı. Baxmırdı, bilsiniz niyə, həmişə həyəcanlanırdı. Anam gəlirdi, amma bütün tamaşaları mütləq gəlməlidir. Ailə qurandan sonra anam, yoldaşım xaricdə olsa, onlar mütləq bilet alıb gəlirdilər. Bir də birinci sıra. Atam çox sevirdi ki, mən hər dəfə operadan gələndə mütləq çay dəmləyirdi. Həmişə dedi ki, sənə pür rəngi çay dəmləmişəm.
Oturduk ve biz başladık müzakereye. Ben ona danışırdım ki böyle oldu, tamaşa böyle güzel geçti. Size deyim ki bu pandemiye vakti ben evde o kadar pişir düşünendim. Böyle vaktim olmur demiş şey evde. Bir siz severim ben şirniyat severim pişirmeye de. O evladlarımla biraz bir siz onlarla da nese evde. Kolektif böyle böyle. Yaxşı olur həqiqətən de. Bir tane xanımın repertuarı o kadar çok janrlıdır. Estrada mahnılarında bəzən eşidə bilirik, klasik estradanı eşidə bilirik. Mehribanım adlı çok güzel bir mahnı. Dilan xanım, bu mahnını mənə təşəkkürümü bilirəm Vahid Əzizə. O mənə dedi ki, mütləq oxumalısan sən. O tövsiyə etdi. Bəli, bəli, o tövsiyə etdi. Vahid Əzizə, çox sağ olun, güzel şairimizə. Onun, onu aranjirovka, belə aranjiman da elətdirdik. Elza İbrahimovanın güzel bir əsəri, Mehribanım. Mən çox sevirəm bu əsəri, çox güzel bir əsərdir orada. Həm sözləri, həm musiqisi və istəyərdim onu ifa edim. Buyurun, buyurun. Çok sağ olun. Bu gözəlliyi üçün təşəkkür edirəm sizə. Şahin bəyə təşəkkür edirəm. Adətən bu sahə ilə deyək məşğul olan, musiqinin bu janrını seçən ifaçılar xarici ölkələrdən ixtisas artırmaq keçirlər deyə kimsə təhsil almaq üçün yola düşür, kimsə gedir və qayıtmır. Filip bəy, yəni əgər desəydi ki, artıq mənim burada işləmə müddətim bitir, gəl gedək məsələn İngiltərədə yaşayaq. Bizdə o müddət oldu ki, Filip burada yani, değil. Bəli, yox, bitti kontraktı. Ancaq yenə də şükürlər olsun ki, bir neçə müddətdən sonra yenə də müqavilə ilə başladı. Şimdi o heç yerə getmədi. O müddət də qaldıq, o müddət də mən yenə də yaradırdım. O bilirdi ki, mən vətənimsiz. O artıqdır ki, mənim vətənim Azərbaycandır. Sizin repertuarınızda ən çox sevdiyi mahnı hansıdır, əsər hansıdır? Sagi. Köroğlu operasında. Xanəndə qızı. Bəli, bəli, onu çox sevir. O Aybəniz Haşımovadır. Zaur Zayevdir. Habil Kemal'dır, Manana'dır. Biz onun öz sevdiği musiqiləri var ki, o maşında həmişə onlara qulaq asır. Mənə deyib ki, sənin ifanda mən bir Tofiq Quliyevin Axşam mahnısını sevir və Köroğlu operasından Sagini mən özüm ifa edirəm, həmişə deyir ki, onu ifa elə.
Belki bir kısa olarak buradan ona hediye olsun, onun da könlü hoş olsun diye. Sen o Xanende Kızın mahnısından biraz akapella ifa edek. Sagi Teşekkür ederim Fidan Hanım. Çok sağ olun. Azerbaycan musik söz yerinde. Onun bağlılığınız atanızdan, valideyninizden gelen bir kırılmaz bir bağlılığınız ama dünya musikisi de hiç kim istisna etmeyip, təxirə salmayıp. Bir-birinin ardınca bir neçə gözəl kompozisiya dinləyəcəyik Fidan Hanım'ın təqdimatında. Ümidvaram ve inanıram, belki de eminim ki, tamamıyla başka bir dalğaya köklənəcəyik Fidan Hanım. Buyurun.
Yo no estás más a mi lado, corazón. En el alma solo tengo soledad. Y si ya no puedo verte, porque Dios me hizo quererte para hacerme sufrir más. Siempre fuiste la razón de mi existir. Adorarte para mí fue religión. Y en tus besos yo encontraba el amor que me brindaba, el amor y la pasión. Es la historia de un amor como no hay otro igual, que me hizo comprender todo el bien, todo el mal, que le dio luz a mi vida, apagándola después. Ay, qué vida tan oscura, sin tu amor no viviré. Ya no estás más a mi lado, corazón. En el alma solo tengo soledad. Y si ya no puedo verte, porque Dios me hizo quererte para hacerme sufrir más. Es la historia de un amor como no hay otro igual, que me hizo comprender todo el bien, todo el mal, que le dio luz a mi vida, apagándola después. Ay, qué vida tan oscura, sin tu amor no viviré. Yo no estás más a mi lado, corazón. En el alma solo tengo soledad. Y si ya no puedo verte, porque Dios me hizo quererte para hacerme sufrir más. Guidava il mare luccica e tira forte il vento su una vecchia terrazza davanti al golfo di Sorrento. Un uomo abbraccia una ragazza dopo che aveva il pianto, poi si schiarisce la voce e ricomincia il canto. Te voglio bene, sai, ma tanto, tanto bene, sai, è una catena ormai che scioglie sangue di in mezzo al mare, penso le notti là in America, ma erano solo le lampare, le bianche scie di Nelica. Guardo negli occhi la ragazza, che gli occhi verdi come il mare, poi l'improvviso c'è una lacrima e lui credette di affogare. Te voglio bene, sai, ma tanto, tanto bene, sai, è una catena ormai che scioglie sangue di
Zövq oxşayan musiqi və ürəkdən gələn söhbət əslində Birganın bergamot ətirli Earl Grey çayı ilə daha da gözəl ola bilər. Ona görə təklif edirəm ki, gəlin bir fasilə edək və bergamot ətirli Birga Earl Grey çayından içək. Bergamot ətrinin bir faydası var, o da sizi bütün gün ərzində gözəl əhval ruhiyyədə saxlamasıdır. Birganın bergamot ətirli Earl Grey çayını içsəniz, siz həm gözəl daddan həzz alacaqsınız, həm də o əhval ruhiyyə sizi gün ərzində tərk etməyəcək. Nuş olsun! Bu məqamda təklif eləyərdim ki, siz də elə biz də gəlin çaylarımızı yeniləyək. Bizim çayımız Birgadandır. Sizə tövsiyə eləyirəm. Birgadan alma, heyva və çiyələk ətirli yaşıl çay. Yaşıl çay alma, heyva və çiyələklə birləşincə sizə inanılmaz bir rahatlıq bəxş eləyəcək. Bu çaydan dadanda siz həyatın bütün o çılğın gedişatına bir fasilə vermiş olacaqsınız. Nuş olsun! Reşfidan xanım, biraz çərçivələri genişləndirmək, bir dönüş etmək, biraz da başqa janrda sınanmaq istəyi özündə hiss eləyibmi nə vaxtsa? Mütləq, mən eləmişəm, Leyla, çox eləmişəm. Mən müxtəlif janrlarda, estrada janrında da ifa eləyirəm, muğamda ifa eləmişəm, dağlar məndən küsüb. Nazim Quliyev, bəli, bəli. Çox gözəl mahnıdır onu. Musiqi kollecinin rəhbəri idi bəli, bu vaxtlar. Bəli. Mən orada o mahnını ifa elədim və klip çəkdi, biz getdik. Naxçıvanda bir kənd var, Nürs kəndi. Məhməd Araz orada yaşayıb, onun evində. Sonra onun yoldaşı, xanım xala, o dedi ki, mənə, Fidan, bəlkə biraz muğam oxuyasan əvvəldə də, dağlar məni tanımadı. Mən də oxudum və getdim Mənsum müəllimin yanına, biraz məşğul oldum. Mənsum müəllim mənə mütləq lazımdır ki, bu muğam hissəsini düzgün oxudum. Bayat Şiraz oxudum. Aha. Muğam janrında oxudum, sonra estrada janrında oxuyuram, gözəl bəstəkarlarımızın əsərlərini oxuyuram. Repertuarınızda olan əsərlər sırasında Üzeyir bəyə aid olan, onun qələminin, onun sehirli qələminin məhsulu olan əsərlər var. Bayaq xanəndə qızı oxuduz. İndi istəyirəm sizdən sevgili canın xahiş edim. Yenə də biz bir daha Fidan xanımın adətən xanımların ifa etmədiyi repertuara müraciət etməsini şahidiyik. Sevgili canın ardıca da Filip bəyi heyran edən Asiyanın mahnısı olacaq. Sevgili canan, sevgili canan.
Fidan xanım, təşəkkür edirəm. Mən belə başa düşürəm ki, bu Asiyanın mahnısında ifa etdiyiniz o ingilis dilli hissə məhz Filip Bey'in qələminin məhsuludur. Bilirsiniz, o əsərdən sonra bir çox əsərləri başladı tərcümə eləməyə. İş verdim, dedim, ona bax, bunu eləməlisən, bu mahnını tərcümələsən. Azərbaycanlı Müslim Maqamayevin Azərbaycan əsərini də orada bir bəndini tərcümə edir. Azərbaycan dilindən rus ingilis dilinə tərcümə edir. Bilirsiniz, mən ona başa salıram sözləri. O Google-da var axı indi belə proqram. O sonra onu düzəldir musiqiyə görə düzəldir. Əlbəttə. Bir çox əsərləri belə eləmişik. Yəni onun da qatqısı olmalıdır. Bəli. Heç də asan deyil qalq artistinin həyat yoldaşı olmaq. Məncə bu işdə də o sizə kömək eləməlidir. Bilirsiniz, o da zövq alır konsertə. Biz indi bu qədər məşqlərdən sonraki məşqlər olur, o sonra konsertlara gəlir mənimlə xarici ölkələrə, həmişə belədir. Mən bir dəfə görmüşəm, Fidan xanımı çəkilişə dəvət etmişdik, şəhər kənarında bir açıq hava tədbiri çəkilişi idi və Filip bəy də səhərin erkən vaxtı olmasına baxmayaraq gəldi, iştirak elədi bizimlə bərabər və yəni bu həyata alışmış biri kimi göründü mənə və həm də çox böyük sevgi ilə bunu etdiyini gördüm. Fidan xanım həm də hərbiçidir, hərb sahəsinə bilavasitə aidiyyatı olan insandır. Daxili İşlər Nazirliyinin, Daxili Qoşunlarının, Hərbi Nümunəvi Ansamblinin rəisidir. Kapitandır Fidan xanım. 18 il. Artıq 18 ildir. Və bu illər ərzində nə qədər əskərlər qarşısında çıxış eləmişsiniz, bilmirəm. Çox dövlət tədbirlərimiz olub, əskərlər qarşısında çıxış eləmişik. O qədər vətənpərvərli əsərlərim var ki, çox. Əskərlərlə görüşlərdə, o keçirilən konsertlərdə aldığınız hisslərdən istəyirəm. Çox maraqlı və onların alqışları o qədər gözəldir ki, o qədər ürəkdən alqışlayırlar ki, əlləri artıq sonra qırmızı olur belə. Bir də xəmir tərəf müqabilləri ilə münasibətləriniz necə tənzimlənir? Dost dediyiniz, eyni deyək ki, camiədən olan insanlar varmı? Mən bilirəm ki, Samir Cəfərovla bizim çox gözəl peşəkar və biz onu dəvət edəcəyik. İnşallah birlişimizdə onu da eşitmək istəyirik. Onunla bilirəm ki, gözəl münasibətləriniz var. Hər birinin, Samir Cəfərov, Fərid Əliyev, Azər Zeynalov, Cangir Qurbanov,
Amma adlarını çəkdiyiniz hamısı kişi ifaçılardır. Qadınlardan da var. Afaq Abbasova, İlahə Əfəndiyeva, Fəridə Əliyeva, Səbinə Vahabzadə, opera teatrının solistlərini deyirəm. Metsoydu səhv etmirəm. Bəli, bəli, Səbinə. Fidan xanım, əlbəttə ki, övladlarınızla bağlı mənim də sualım çoxdur, bizi izləyən insanların da sualları çoxdur. Yəni, ananın Azərbaycanlı, atanın əcnəbi bir bəyəfəndi olduğu ailələrdə övladlar hansı ənənədə böyüyür? Georgina xəyalə, məsələn, mən eşidəndə ilk dəfə çox belə, necə, həm Georgina, həm xəyalə, o qədər bir-birindən fərqli adlardır. Daha çox xəyalədir o, yoxsa daha çox Georgina'dır? Georgina'dır və sizə o xəyaləni də danışım, o da çox maraqlıdır. Elə şirkətdəki yoldaşım işləmirdi, bütün qızların o adlarını çıxartmışdı spisikdə, axtardı ki, ən gözəl ad. Nə hansı addır, özü seçdi o xəyaləni. Təbii ki, içində çox azərbaycanlılıq, bilirsiniz, həm də ki, burada böyüyüblər. Nənələri də yanlarında olur həmişə, Azərbaycan dilində mükəmməl danışırlar. Daha çox mükəmməl. Sizin ananız onların bəli, yanında bəli, olub bəli, həmişə. Bəli, bəli. Və evdə hansı dildə danışırsınız, Fidan xanım? İki dildə, mənimlə Azərbaycan dilində, ataları ilə ingilis dilində. Sizə həmişə bu cür güclü. Həmişə iradəli, bu cür yaraşıqlı gözə gəlməli. Çox sağ olun. Səhnədə olmaq arzu olurum. Bilirəm ki, bu sizin üçün çox vacibdir. Çox sağ olun. Və mən bir dənə də istəyərdim bu gənc başlayan bu kim ki, bu ifaçılara bir tövsiyəm olacaq ki, heç vaxt demiş ki, mənə çətindir. Həmişə deyiz ki, mənə çətin, mən çalışmalıyam və mütləq mən nail olacağam. Çalışız və mütləq, heç vaxt dediniz ki, mənə çətindir. Ola bilər bir dəfə alınması, ikinci dəfə, üçüncü dəfə alınacaq. Mütləq Allah-u Teala sizə yol açacaq. Siz istəyiniz, siz çalışız. Bəli, istəmək lazımdır və bu ümidlər heç vaxt tərk etməsin. Fidan xanım kimi peşəkarlar var, ifa etmək həvəsində olanlar. Lap əgər siz tamamilə başqa bir səhnədə, sahədə çalışırsınızsa, kamera arxasında dayanmışsınızsa, bizim operatorumuz kimi, amma səsiniz varsa, müraciət edib peşəkar rəyini həmişə ala bilərsiniz. Mütləq. Fidan xanım, daha bir ifa, Tofiq Quliyev, çox sevdiyim mahnılardan biri, qəmgin mahnı səslənəcək sizin o ecazkar səsinizdə. Sesi
Sözleri çok gəmgin olsa da bu mahnının ama ifası çok ışıklıydı ve insanda yarattığı təsiratlar çok güzeldi. Bugün sizin sesinizin sehriyle bize bəxş etdiniz. Fidan Hanım, 2020-ci ilin hadiseleri gösterdi ki, ümumiyyətlə neyse planlamaq, bir neçə il sonraya hayat planları qurmaq bilirdik ki, əbəsdir. Ama yine de insan yolunda həmişə neyse planlayır, sabahını geleceğini düşünür. Ve bugün de bizim artık cesaretle bütün Azerbaycan adına planlayabildiğimiz bir dövrdə yaşayırıq. Yani biz artık planlarımızı təkcə ülkemizin bir qismi üçün etmirik. Artık bütün Azerbaycan üçün edirik. Sizin bax bu dönemde yaradıcılığınızla bağlı, işğaldan azad olunan torpaqlardaki tedbirlerle bağlı, istekleriniz, planlarınız, niyetleriniz, bax biraz istəyirəm bu haqda bizə danışasınız. Çok sağ olun. Təbii ki, baxı, indi çoxlu festivallar keçirdildi. Mən də çox istəyirdim ki, inşallah o festivallara qatılım. Mütləq qatılacağım da. Şuşada bu gözəl tədbirlərin olması, bu bizim büyük əsərlərimizin səslənməsi, inanınız ki, bu büyük bir, necə deyim sizə, hər birimiz üçün büyük bir... Səadətdir. Bəli, bəli. Hoş hamımız bakayım. Arzulayırdıq bunu və arzumuza çatdıq. Bundan gözəl nə ola bilər ki? Çox arzu edərdim mən də sizi məhz o torpaqlarda, məhz o düzülən, qurulan o gözəl səhnələrdə görün və sizin səsiniz o torpaqlara da yayılsın. Hər birimizin arzu etdiyimiz və bu arzu uğrunda, bu arzunun həyata keçməsi uğrunda canından keçən oğullarımızın, qardaşlarımızın, atalarımızın ruhu şad olsun. Bəli. Biz Fidan xanımla elə bir dönəmdə görüşdük. Bugünün, bu dönəmin hər günü bir tarixdir. 27 sentyabrdan başlayan Fidan xanım o tarixi dönem, həmin o dövrün hər günü, hər saati bir tarix. Cənab Prezidentimiz, Ali Başkomandanımız o xəbərlər verincə. Bəli, hamımız gözləyirdik. Ailəlikcə inanırsınız ki, balaca oğlum otururdu. Hər dəfə Cənab Prezident bir deyirdi ki, bu bizimdir, bizimdir. Balaca da oğlum el çalırdı, stulda atlanırdı, görürdü ki, biz de heyecanlıyıq. O da bizimlə bərabər. İnanırsınız ki, heç vaxtı mən unutmaram. Nədir adı? Charlie? Charles Emin. Charles Emin. Onu da hikayədir. Charles Emin və Charles Emin kimi bizim bütün evladlarımızın həmişə sülh, əmin-əmanlıq şəraitində böyüməsini arzulayıram. Səmaları aydın olsun. Və mən də bir bütün daha... şəhidlərimizin qarşısında baş əyirəm, ruhları şad olsun və mənim elə xalam qızının yoldaşı da polkovnik, leytinant Rəşad Quliyev şəhid olub. İki dənə gözəl balası var. Gözəl, Allah səbir versin. Onlar da, bəli. Və təbii ki, çox çətin çox çətindir və amma torpaq uğrunda ölən varsa vətəndir deyirlər. Hər şəhidimiz, adını çəkdiyimiz, adları ürəyimizə, tariximizə yazılan hər şəhidimiz bizimdir. Tək bir evin itkisi, bir ailənin itkisi deyil. Azərbaycanımızın, xalqımızın itkisidir. Həm də digər tərəfdən bizim qürur tariximizə yazan İgid Azərbaycanlı oğullardır. Fidan xanım, təşəkkür edirəm mən sizə bugün gəldiyiniz üçün. Şahin bəy, çox təşəkkür edirəm. Müşahiyyət və səbir nümayiş etdirib. Çox təmkinlə bizim söhbətlərimizi də dinlədiniz Şahin bəy. Çox sağ olun. Sizə hər zaman səhnədə, hər zaman qürurlu, hər zaman güclü və sağlam olmaq arzuluram. Övladlarınızın da nailiyyətlərini görüncə sevinəsiniz. Qoy onlar da bilsinlər ki, əslində hansı Azərbaycanın vətəndaşlarıdır. Qoy onlar da bilsinlər ki, bu Azərbaycanın bugün bu qədər güclü, qalib bir ölkə olması üçün Azərbaycan oğulları nələrdən keçib. Allahın insana bəxş etdiyi ən dəyərli, ən müqəddəs və ən qorunmalı olan nəsnə məhz can sağlığıdır, insan həyatıdır. Amma mövzu vətən olunca bütün digər məsələlər təfərrüata dönür. Torpaqlarımızın geri qayıtması, tarixi haqq ədalətin bərqərar olunması uğrunda canından, qanından keçən bütün şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizə isə möhkəm can sağlığı arzuluruq. Ölkəmizə, odlar yurdu Azərbaycana hər zaman parlamağı, hər zaman qalib, mübariz, müzəffər olmağı arzuluruq. Bugün yaşadığımız tarixin sabahı var və sabahki tarix bizi Cəbrayıla aparan, bizi Cəbrayıla qovuşduran tarixdir. Güclü, qüdrətli Azərbaycanın vətəndaşlarına, azərbaycanlılara, harda yaşamasından asılı olmayaraq, özünü azərbaycanlı bilən hər kəsə Respublikamızın xalq artisti Fidan Hacıyeva, böyük azərbaycanlı Müslüm Maqamayevin Azərbaycanını oxuyacaq. Ölkəmiz, Azərbaycanımız hər zaman var olsun. Fidan xanım,
Son söz sizinle. Sağ olasın. Sunshine beams.